Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Türkçülərin nəsilmi? Baş nazir yeni qərar imzaladı, rüsum təsdiqləndi. Nazirlər Kabineti ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə, habelə avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarını tənzimləyən normativ hüquqi aktlara və taksi minik avtomobillərinin sürücüləri üçün etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlığın qiymətləndirilməsinin nəticələrinə dair sənədin forması və qiymətləndirilmənin aparılmasına görə haqqın məbləğini təsdiq edib. Bu sabah ÇOM xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Qərara əsasən, ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə dair xüsusi hazırlığının qiymətləndirilməsinin nəticələrinə dair sənədin forması, eləcə də taksi minik avtomobillərinin sürücülərinin etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlığının qiymətləndirilməsinin nəticələrinə dair sənədin forması təsdiq edilib. Dövlət İmtahan Mərkəzi tərəfindən ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə dair hazırlıqlarının, habelə taksi minik avtomobillərinin sürücülərinin etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlıqlarının qiymətləndirilməsinin aparılmasına görə haqqın məbləği 35 manat müəyyən edilib. Qərar ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə, habelə avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair hazırlıq üzrə xüsusi proqramı bitirmək haqqında müvafiq şəhadətnamələrə, mali şəxslərə şəhadətnamənin etibarlılıq müddətinin sonuna dək və 2024-cü il 1 iyul tarixinə dək taksi minik avtomobillərinin sürücüləri üçün etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlıq keçmiş şəxslərə şamil edilmir. Üç ölkənin prezidenti bir arada, onlar nəyi müzakirə edəcək? Zəngəzur dəhlizi ilə bağlı. İyulun 3-də Astanada Putinin Azərbaycan prezidenti İlham Əliyevlə və Türkiyə lideri Vəcəb Tayyib Ərdoğanla danışıqları planlaşdırılıb. Rusiya prezidenti Vladimir Putin Şanxay Əməkdaşlıq Təşkilatının Astanada keçiriləcək sammitində bir sıra başqa ölkələrinin liderləri ilə iki tərəfli danışıqlar planlaşdırır. Bu barədə məlumatı Putinin köməkçisi Yuri Uşakov verib. Uşakovun sözlərinə görə, Moskva-Astana sammitinə orada iştirak edəcək liderlərlə iki tərəfli təmaslar imkanı kimi baxır. Uşakov əlavə edib ki, söhbət bir sıra son dərəcə mühüm iki tərəfli kontaktlardan gedir. Xəbərdə deyilir ki, iyulun 3-də protokol tədbirlərindən əvvəl Putinin Azərbaycan prezidenti İlham Əliyevlə, Türkiyə lideri Vəcəb Tayyib Ərdoğanla və Monqolistan prezidenti Uxnagin Xurəsuxrə, habelə Çin Xalq Respublikasının sədri Si Tinvinlə və Pakistanın baş naziri Şahbaz Şəriflə danışıqları planlaşdırılıb. Şakov deyib ki, iyulun 4-də Putinin habelə İran prezidentinin əməzi Məhəmməd Maxbirlə görüşü ola bilər. Ümumiyyətlə isə Şanxay Əməkdaşlıq Təşkilatının İçində Qətər, Birləşmiş Ərəb Əmirlikləri və Türkmənistanın nümayəndələri, eləcə də BİNT-nin baş katibi Antonio Guterres, MİNDB-nin və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibləri Sergey Lebedev və İmanqali Tasmagambetov iştirak edəcəklər. Politoloq Natiq Miri görüşdə nələrə müzakirə ediləcəyi barədə fikirlərini referansazla bölüşüb. Görüşdə ortaq maraqlar mövcuddur. Həm Azərbaycan, həm də Türkiyənin marağı əhatə dairəsindədir. Söhbət regionda nəqliyyat kommunikasiya sisteminin Zəngəzur daxil açılmasından gedəcək. Həmçinin hesab edirəm ki, Cənubi Qafqazla bağlı məsələlər də müzakirə olunacaq. Təbii ki, bu məsələlərin içərisində təhlükəsizlik məsələləri öndə olacaq. Müsahib deyir ki, Türkiyə prezidenti Vəcəb Tayyib Ərdoğanın Rusiya prezidenti Vladimir Putinlə müzakirə edəcəyi ayrıca məsələlər də var. Bugün Türkiyə ətrafında oyunlar oynanılır və Türkiyənin təhlükəsizliyi təhdid edilir.
Suriyanın şimalında Kürt dövlətinin yaradılması məsələsi də yenidən aktivləşdirilib. Bu planlar Türkiyə ilə bərabər Rusiyanı da maraqlandırır. Rəcəb Tayyib Ərdoğan bu görüşdə Ukrayna-Rusiya müharibəsinin dayandırılması və sülhün mümkünlüyü haqda da danışacaq. Türkiyə, Rusiya və Ukrayna arasında müharibənin bitirilməsi üçün bəlkə də ən real vasitəçi dövlətdir. Bu məsələ ciddi müzakirə pədməki olacaq. Hər bir halda hər üç dövlət arasında enerjidən tutmuş təhlükəsizlik, iqtisadi məsələlər müzakirə predmeti olacaq. Politoloqun fikrincə, Ukraynanın ABŞ və Rusiya arasında bölüşdürülməsi xəbəri şişirdilmiş məsələdir. Çünki Ukrayna rahatlıqla bölüşdürüləcək və hər kəsin razı olacağı mövzu deyil. Çünki bu qərbin təhlükəsizliyi məsələsidir. Trumpun hakimiyyətə gəlməsi və Ukraynanı qurban verməsi ilə bağlı yanaşmalar qlobal müzakirə deyil. Nəhayət, ABŞ Trump kimi adamı olan siyasətçilərdən ibarət deyil. Burada dərin dövlət şüuru və təhlükəsizliyi var. Patrik Miri qeyd edir ki, Rusiya prezidenti Vladimir Putinin haqqında həbs olunmaqla bağlı Beynəlxalq Cinayət Məhkəməsi prokurorunun sanksiyası var. Buna görə də Putin beynəlxalq səviyyəli görüşlərdə iştirak edir ki, ən azından özünün izolədə olmadığı, daha çox dövlətlərdə əməkdaşlıq etdiyi görüntüsünü yaratın. Əlavə olaraq, Rusiyanın bugün iqtisadi sanksiyalar fonunda özünün bəzi ehtiyaclarını təmin etməsi üçün bir çox ölkələrlə əməkdaşlığa ehtiyacı var. Yoxsa Rusiya güclü olduğu üçün belə görüşlər keçirmir. Seismoloqdan əhaliyə xəbərdarlıq, Bakını gözləyən zəlzələnin vaxtında açıqladığı liftə minməyin, qapını tez açın. Bu ilin əvvəlində verdiyim müsahibələrində qeyd etmişdim ki, 2024-cü il seismik və tektonik baxımından mürəkkəb il olacaq. Yəni mütəmadi olaraq tez-tez hiss olunan zəlzələlər baş verəcək. Biz bunu ilin 6 ayı ərzində müşahidə etdik. Talış zonasında zəlzələ baş verdi. Düzü gedən zonada mütəmadi olaraq zəlzələlər baş verir. Təbii ki, seismoloq kimi hesablamalarıma, təhlilimə görə bu İranda baş verən seismik ocaqlarda olan zəlzələlərin nəticəsi təsiri idi. Bilyas xəbər verir ki, bunu Referans Aza açıqlamasında seismoloq Qulam Babayev deyib, o bildirib ki, Xəzər dənizində bir neçə hiss olunan təkanlar qeydə alınıb, ümumiyyətlə bir neçə növ zəlzələlər var. Hiss olunmayan, hiss olunan güclü, dağıdıcı, katastrofik, hiss olunmayan zəlzələlər hər gün baş verir. İstər il seismik və tektonik baxımından aktiv olsun, istər olmasın, bu il Azərbaycan ərazisində hiss olunan zəlzələlərin baş verməsi istisna deyil. Müsahib qeyd edib ki, hiss olunan zəlzələ dedikdə, magnitudası 4.5-5.5 civarında olan zəlzələ nəzərdə tutulur. Bir də maddə olaraq, bu il hiss olunan zəlzələlərin baş verməsinə şahid olacağıq. Azərbaycanda seismik aktiv zonalara Oğuz Quba, Şamaxı, İsmayıllı, Çəkil Zavatala, Kiçik Qafqazı, Şimal Yamacı, Gəncə və Şəmkir ətrafı, Aran və Kürt çökəkliyi hissəsi aiddir. Qarabağ zonası da seismoaktiv zonaya aiddir. Burada Şuşa ocağı var, Laçın, İstisu, Kəlbəcər, seismik aktiv zonalardır. Ən mürəkkəb seismik zonalardan biri Xəzər dənizidir. Burada bir neçə tektonik qırılmalar mövcuddur. Xəzər ətrafında müxtəlif enerjili seismik ocaqlar mövcuddur. Təbii ki, bunlar bir-birinin başlanmasında təkan rolunu oynayır. Xəzər dənizində zəlzələ müşahidə edəcəyik. Aran zonasında zəlzələlər baş verə bilər. Çünki talaşda olan zəlzələ tektonik seismik bloku daha da aktivləşdirə bilər. Şamaxı İsmayıllı zonası heç cür istisna deyil, deyərək seismoloq fikirlərinə əlavələr edib. Qulam Babayev zəlzələ zamanı insanların davranacaqlarına diqqət çəkib və maarifləndirici məsləhətlər verib. Zəlzələ təkanları baş verəndə insanlar təşvişə düşməsinə, pəncərə ətrafından uzaq olsunlar. Əgər çox mərtəbəli binada yaşayırlarsa, liftdən istifadə etməsinlər. Qapını tez açınlar. Çünki zəlzələ zamanı bina deformasiyaya uğraya qapı kilidlənə bilər. Təkanların gücünü hiss edən zaman stolun altında gizlənmək lazımdır. Dağıdıcı zəlzələnin baş verməsi mümkün deyil. Amma hiss olunan zəlzələlər, yəni 4.5-5.5 ballıq zəlzələlər istisna deyil. Qeyd edək ki, bir neçə gün öncə Azərbaycanın cənub bölgəsində 5 magnituda da qeydə alınmış zəlzələ 6 rayonda 4 bal gücündə hiss olunub.